hələ verilişimiz başlayanda anons elədik ki, koronavirus və hamiləlik mövzusuna toxunacaq ki, bu çox vacib və çoxlarını maraqlandıran bir mövzudur. Xüsusilə bu dövrdə hamilə olan xanımlar təbii ki, həyəcanlıdırlar, biraz narahatlar, suallarınız ola bilər. Biz çalışacaq ki, sizi də maraqlandıran sualları uzman ginekolog Günel xanım Ziyadovaya ünvanlayaq. Günel xanım, sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Sabahınız xeyir, xoş gəldim. Necəsiniz? Yaxşı, sizi gördüm, əhval ruhu yaradım. Futbol aranız necədir? Bugün belə bir stadion havasında stüdyoda görüşürük sizinlə. Bəli, əslində belə çox təəccübləndim burada belə bu havanı görəndə. Yaxşıdır, yəni getmişdim. Bir dəfə Türkiyənin oyununda dəstəkləməyə getdim. Yəni. Hətta, nə yaxşı, demək ki, yaxından uzaqdan maraqlanırsınız. Hə, qardaş ölkə gəlmiş. Ən azından stadiona ayağınız deyil. Bəli, ilk dəfə idi gedirdim. Laf yaxşı. Biz keçik əsas mövzumuza və çox vacib mövzumuza. Koronavirusun hamilə qadınlara, xanımlara təsiri. Hamilələr daha mı ağır keçirir? Bu doğrudur mu ya fərziyədir mi? Və hamilə olan xanımlar, əgər koronavirusa tutulublar, yaxalanıblarsa, necə qorunmalıdırlar? Yəni, daha doğrusu, nə etməlidirlər? Yəni, hamilə qadınların koronavirusa yoluxma ehtimalı digər normal insanlardan fərqli deyil. Yəni, normal bir qadın koronavirusa nə dərəcədə yoluxma ehtimalı varsa, hamilə qadının da eyni dərəcədədir. Sadəcə, hamilə qadınlarda fizyolojik olaraq bədənində hani, olan dəyişikliklərdən dolayı immun sistemində zəifləmə olsun, ağciyərdə olan dəyişikliklər, qan dövranında olan dəyişikliklərdən dolayı bu xəstəliyin ağırlaşma ehtimalı və ya ağır keçmə ehtimalı artmış olur. Ona görə biz hamilə qadınlara əsas tövsiyələrimiz bundan ibarət olur ki, bilirsiniz, çox vaxtı asimptomatik keçirlər, hər hansı bir simptom olmadan və ən sıx rast gəlinən simptom da temperatur olduğu üçün temperatur annə bətnindəki uşağa çox ciddi təsir olan bir durumdur. Bu səbəbdən ən önəmli belə deyək, uyarımız o olur ki, mütləq temperatura diqqət etmək lazımdır. Temperatur asla hamilə qadında artmaması lazım. Daimi gərəkirsə bunun üçün dərman preparatı istifadə etməlidir. Bir də bol maye ən önəmli bizim tövsiyə etdiyimiz bəli. Ümumiyyətlə, deyək ki, ana koronavirusa yoluxubsa, yəni söhbət hamilə qadından gedir, onun bətnindəki uşağa keçmə ehtimalı neçə faizdir və keçərsə, o uşaq da yoluxarsa, ümumiyyətlə, nə kimi qüsurlar yarana bilər? Bununla bağlı çox qəribə bir iki fikir ayrımı var. Bəli, bəli. Çox çalışmalar aparıldı da dünyada və ən son olan nəticə, yəni tibdə deyildi, vertikal geçiş, anadan uşağa bətində geçmək və çalışmalarda net ispat olunmuş keçid göstərilmədi. Və yekun nəticə o ki, annədən bebeyə nəticə olaraq tam olaraq keçid göstərilə bilmədi. Yəni bu yeni doğulan uşaqlarda da göstərilir. Amniosintez vasitəsilə hətta annə qarnından su alaraq edilən. Siz Türkiyədə təhsil almışsınız. Annə bebe bu dil yəni hardasa tamaşaçılara qaranlıq qalmasın deyir. Yox, rahat olun, sadəcə tamaşaçılar yəni anlaşıqlı bunu qarşılasınlar deyə. Aha, buyurun, buyurun. Yəni anne qarnından su alaraq aparılan çalışmalar oldu hamilələr üzərində, könüllü hamilələr üzərində. Orada da nə o maye, amniotik maye deyirik də, nə o mayədə bulunmadı koronavirus, nə uşağın kordon, göbək ciyəsində bulunmadı koronavirus və doğulan uşaqlar da incələndiyində koronavirusa yoluxma ancaq süd vermə vasitəsilə, yəni təmas vasitəsilə olduğu ispatlandı. Yəni ana qarnında keçid görülmədi, belə deyək. Hə, belə bir nümunə yoxdur dünyada yox, hələ ki. Yox, yox. Keçid görülmədisə, bax, belə məqamlar da var Günel xanım, yəni xanım koronavirusu yaxalanır, bəlkə də sağalır, sonradan öyrənir ki, həmin vaxtı hamilə imiş, xəbəri olmayıbmış. Bu zaman hamiləliyi sonlandırmaq vacibdirmi? Çünki ola bilsin ki, hərarəti olub, heç ona görə dərman qəbul eləməyib. Yəni, bunlar da uşağa təsir edən məqamlardır. Burada nə tövsiyə eləyir həkimlərimiz? Əslində, çox yaxşı bir nüansa toxundunuz. Xüsusilə rayonlarımızda, mən rayonda da gedib xəstə müayinə edirəm və orada çox rast gəldiyim ərkən həftə hamiləlikdə, deyelim ki, 6-7-8 həftələrdə, 10 həftəyə qədər, belə deyək, koronavirusa yoluxmuş hamilələrə rayondakı həkimlərimiz tərəfindən çox təəssüf edirəm, yəni bunu duyuram ki, hamiləliyi sonlandırmaq məsləhət görülür ki, nə edəcəyi bəlli olmaz, qüsur yaradar. Amma tüm dünyada olunan çalışmalarda hələ ki, koronavirusun hər hansı bir qüsur ehtimalını artırdığı kesinlikdə ispat olunmayıbdır. Hatta koronavirus
qüsur yaratmaz. Normal insan da, yəni başqa səbəblərdən necə qüsur yarana bilərsə, koronavirus keçirmiş hamilə də o qədər o riski daşıyır. Yəni normalda teratogen deyil yəni. Digər viruslara, qrip virusunu keçirdiyimizdə məsələn necə etkilənə biləriksə, eyni şəkildə də koronavirus. Yəni zaten qrip virusu da hamilə üçün çox təhlükəli bir virus hesab olunur. Yəni bu səbəbdən hamiləlik sonlandırılması tamamilə yanlışdır. Sadəcə hamilə bizə gəldiyində bizim sorğuladığımız ən önəmli şey budur. Nə dərmanları istifadə etdiniz həmin dönəmdə? Çünki hamiləlikdə bilirsiniz, istifadə oluna biləcək və istifadə oluna bilməyəcək qrup dərmanlar var. Əsasən də koronavirusda istifadə olunan dərmanlar, yəni hamiləliyi sonlandırmağa göstəriş deyil. Yəni belə bir göstəriş yoxdur. Əsas məsələlərdən biri peyvənd və hamilə xanımlar, ana olmağa hazırlaşan xanımlar nə dərəcədə məsləhətdir? Məsləhət isə hansı həftədə edilməsi məsləhətdir? Və yaxud da kimlərə qətiyyən olunmaması, edilməməsi məsləhətdir? Hamilə qadınlarda peyvənd belə deyək, tartışmalı mövzudur hələ ki, amma Ümumdünya Səhiyyə Təşkilatı və Amerikan Obstetri və Ginekoloji Cəmiyyəti var, hani bizim əsas dayanaq göstərdiyimiz. Onların hamısında hamilə qadınlar peyvənd oluna bilər, hər hansı bir əks göstəriş yoxdur. Sadəcə biraz gönüllülük əsasında bu həyata keçirilir hal-hazırda. Amma kimlər mütləq olunmalıdır? Özəlliklə çalışan xanımlar. Məsələn, səhiyyə işçiləri, xəstə ilə sürəkli təmasda olanlar və ya ictimai nəqliyyatı daim istifadə edən insanlar və ya toplum bir mərkəzdə çalışan hamilələrin mütləq şəkildə peyvəndlənməsi məsləhətdir. Çünki xəstəliyi keçirdiyimizdə dediyimiz kimi hamilə qadınlar daha ağır keçirmə ehtimali olduğu üçün mütləq peyvənd məsləhət görürük. Hətta süd verən analara da məsləhətdir. Hətta bəzi çalışmalar göstərir ki, antitellər süd vasitəsilə bəbəyə də keçərək uşağı belə, yeni doğulmuş uşağı belə qoruduğuna dair çalışmalarda ispat olunmuşdur. Bax, dediniz ki, hamilə qadınların daha ağır keçirmə riski var. Mən iki tanıdığım nümunə göstərmək demək istəyirəm sizə, Günül xanım. Tanışlardan iki hamilə xanım koronavirusa yoluxdular. Biri yüngül formada keçirdi və 9 ayın tamamında ana oldu. Çox sağlam bir övlad dünyaya gətirdi. Digəri isə biraz ağır keçirmişdi. 7 aylığında ana oldu. Çox təəssüflər olsun ki, bir neçə gündən sonra uşaq tələf oldu. Yəni, bunu koronavirusa bağlamaq olarmı? Həqiqətən ana ağır keçirdi deyə övladı da belə bir nəticə yaşadımı? Yəni, bu nə dərəcədə bağlıdır? Yoxsa heç bir bağlılıq yoxdur, sadəcə bir təsadüfdür? Bağlılıq bundan ibarətdir ki, əgər İlərləyən həftələrdə hamilə qadın ağır vəziyyətdə keçirirsə, burada bizim narahat olduğumuz pnevmoniyadır təbii ki, oksigen çatışmazlığı. Uşağın inkişaf ləngiməsinə səbəb ola bilər, ərkən doğuma səbəb ola bilər. Orada uşağın belə deyək, yaşamamasının səbəbi koronavirus deyil də, ərkən doğum. Da o ağciyərlərin açılmaması, infeksiyon riski bu səbəblərdən olmuşdur deyə düşünürəm. Amma bəli, ananın daim öskürməsi ola bilər, oksigen çatışmazlığı, pnevmoniyasının ağır olması doğumu tetikləyə bilər. Daha erkən ola bilər. Təki bütün övladlar dünyaya sağlam bir şəraitdə gəlsinlər, təki bütün xanımlar öz o məsuliyyətli dönəmlərini rahatlıqla keçirsinlər. Mən bir şey də soruşmaq istəyirəm Günün xanımdan. İki xanım bir arada mövzu da belə. Buyurun, sənin mövzuma da gələcəyik. Günün xanım, bir də tövsiyələr. Yəqin ki, hamilə xanımlar da bizə baxırlar, ana olmağa hazırlaşanlar da bizi izləyirlər. Nə tövsiyə edirsiniz? Bax, bu pandemiya vaxtı, nəyi daha çox eləməlidirlər, nəyi eləməməlidirlər, bəlkə hansısa qida, bəlkə hansısa idman, açıq hava, bilmirəm. İndi siz həkim olaraq nə tövsiyə edirsiniz? Əsas tövsiyəmiz, yəni koronavirusda necə ki, normal insanlara qorunma qaydalarına diqqət etməkdirsə, hamilə xanımlara da eyni şəkildə. Sadəcə, mən ən əsas onu vurgulamaq istəyirəm, çox qorxurlar, hani haqlı olaraq iki məhsuliyyətlə daşıdıqları üçün qorxmamaqları burada. Yəni, koronavirus artıq tüm dünyanın pandemiya bəlasıdır və mənim onlarca bəlkə 50-ni keçmişdir xəstəm, hamilə qadın koronavirusa yoluxub və müxtəlif həftələrdə yoluxub. Yəni, ilkin həftədə də var, doğuma bir həftə qala olan da var, orta həftələrdə də var. Yəni, çox şükür ki, hər kəs sağlam doğum olub və uşaqlar sağlam olaraq həyatlarını davam edir, belə deyək. Qorxmamalarını, özlərini normal, necə koronavirusdan normalda da qoruyurlarsa,
o şekilde korumağı, bol bol maye tüketmeyi, açık havada gezmeyi dediğiniz gibi, bir de temperatur olarsa kesinlikle bir an önce onu düşürmek mesela. Hekime müraciət eləmək en esası, onsuz da hamile hanım, bəli, hekim nəzarətində olmalıdır, hele eğer bir problem varsa. Bir de uşaq hərəkətləri, üzr istəyirəm, böyük həftə olan hamilələrə en çok tövsiyemiz uşaq hərəkətlərinə fikir vermek. İzləməlidir. Bəli, hani, daha çok korkurlar ki, uşağı çok hərəkətlidir, görürsən bir şey mi oldu? Tam tersi, ben bunu demek istedim ki, böyük hafta, yani 20 haftanın üstünde uşağın hareketlerini hissedilen anneler ne kadar çok hareketlidirse uşaq, bir o kadar yaxşıdır demektir. Yani biz hareketsiz uşaqdan korkarıq. Həmişə ona dikkat etsinler. Uşaq peki, hareketli olsun. Çok sağ olun Günel Hanım. Teşekkür ederim size de. Uzman ginekolog Günel Ziyadova bizim qonağımız idi. Maraqlı tövsiyeler verdi. Vacib məqamlara toxundu. Uğurlar arzuluyoruz size eşinizde. Həmişə sağlam körpələri analarını bəxş eləməyi Allah'ın izniyle size de diliyirik. Çok sağ olun geldiğiniz için.